Salam dəyərli futbol sevərlər, dəyərli idman sevərlər. Azərbaycanın ən aktiv idman kanalını izləyirsiniz. Bugün sizlərə Azərbaycan və dünya futbolunda baş vermiş ən son və ən maraqlı hadisələri sizin nəzərinizə çatdıracaq. Bəzi xəbər anonslarını sizin ilkin olaraq nəzərinizə çatdıraq, daha sonra xəbərlərə keçid alacaq. Dəyərli dostlar, Neftçi Qarabağ oyunu təxirə salındı. Bu barədə sizlərə məlumat verəcəyik. Kadi Borges'in ağır zərə alması hal-hazırda ki durumu futbolu buraxacaqmı Kadi Borges bu barədə sizlərə məlumat verəcəyik. Bundan əlavə Türkiyədə derbidə Qalatasaraydan derbiyə görə fantastik mükafat vədi UEFA-nın inqilabı qərara hazırlaşması eyni zamanda İngiltərə Premier Liqasında mövsümün matçı çempion olmaq üçün qalib gəlmək lazımdır. 76 ildən sonra Realın başına oyun açdılar. Bugün Azərbaycan Kubokunda finalçılar bəlli olacaq. Lionel Messi Barcelona'da, Neymar bu klubda oynamaq istəyir. Mbappé Real Madrid'in baş məhdisindən, daha doğrusu prezidentindən üzr istədi. Ronaldo nəyə bu qədər əsəbləşdi? Bayer'də ara qarışdı, rəhbərlik iclas keçirəcək dəyərli dostlar. Ölümdən dönən Kadi Borges haqqında da məlumatı sizin nəzərinizə çatdıracağıq. İndi isə xəbərlərə keçid alacağım. Sizlər isə videonu bəyənin və xəbərlər haqqında dinlədikcə öz fikirlərinizi də şərhlər bölümündə mütləq yazın kanala. Abunə deyilsinizsə, abunə olub bildirişləri açıq tutun. Türkiyə Super Liqasındakı derbi barəsində sizlərə məlumat verim, dəyərli dostlar. Qalatasaraydan derbiyə görə fantastik mükafat vədi. Türkiyə Super Liqasının 32-ci turunun Aprelin 30-unda keçiriləcək Beşiktaş-Qalatasaray oyununa bütün biletlər satılıb. Sarı-qırmızılar derbidə qalibiyyətə böyük mükafat ayırıb. Qalatasaray rəhbərliyi bu mövsüm yalnız Fənərbağça ilə səfər görüşünə tətbiq etdiyi mükafat sistemini bu dəfə də işə salacaq. Sabah qəzetinin yazdığına görə Dursun Özbəkin prezidenti olduğu klub Beşiktaş qalibiyyətinə 10 milyon Türkiyə lirəsi. Yəni, Azərbaycan manatı ilə desək, 875 min manat mükafat ayırıb. Qeyd edək ki, Qalatasaray 29 oyundan sonra 70 xalla vahid liderdir. 64 xal olan Fənərbağça 2-ci yer tutur, 62 xal olan Beşiktaş 3-cü pillədədir və İstanbul derbisindən hansı komandanın qalib ayrılacağı da maraq nöqtəsindədir. Dəyərli dostlar, UEFA inqilabı qərar ərəfəsindədir. Bu barədə sizlərə məlumat verim. Bütün klublar üçün maraqlı bir qərar ola bilər. UEFA Avropa futbolunda maaş həddini tətbiq etməyi düşünür. Bu barədə qurumun rəhbəri Aleksandr Ceferin məlumat verib. O klubun bu ideyanı klubların bu ideyanı dəstəklədiyini bildirib. Bütün klublar razıdır. Gələcəkdə biz maaş həddini ciddi şəkildə düşünməliyik. Büdcələr böyüyərsə, rəqabət balansının pozulması problemə çevriləcək. Söhbət rəqabətdən gedir, çünki 5 klub həmişə qalib gəlirsə, bunun artıq mənası yoxdur. Bu problemi birlikdə həll etməliyik. Kollektiv şəkildə müqavilə bağlamalıyıq, çünki biz bunu etsək, digər liqalar etməsə, deməli, bunun mənası yoxdur. Ümid edirəm ki, bu mümkün qədər tez həyata keçirilə bilər. Hələlik bizdə 2024-cü ildən sonra klubların gəlirlərinin 70%-ə qədərini maaşlara və transferlərə xərcləyə biləcəyi barədə yeni qaydalar var. Lakin bu kifayət deyil, çünki gəliriniz 5 milyarddırsa 70% kifayət qədər çoxdur. Biz klub futbolunun gələcəyindən narahatıq. Bu problemin həlli ilə bağlı əməkdaşlıqlara hazırıq deyə Aleksandr Ceferin bildirib. Bugün İngiltərə Premier Liqasında maraqlı qarşılaşma olacaq və demək olar ki, çempionluğun həll olunacaq master söhbət Manchester City Arsenal qarşılaşmasından gedir. Bildiyiniz kimi, hal-hazırda Premier Liqanın lideri Arsenal komandasıdır. 30-cu tur çərçivəsində lideri Arsenal səfərdə ən yaxın izləyici Manchester City ilə üzə gələcək. Topçuların baş məhdisi Mikel Arteta komandasının çempionluq şansını dəyərləndirib, o çempion olmaq üçün qələbə qazanmağa məcbur olduqlarını söyləyib. Bəli, ağır gecə olacaq. Biz əvvəlcədən bildirdik ki, çempion olmaq istəyirsə gedib Tottenhemi də udmalıyıq.
Chelsea'ni səfərdə məğlub etmək lazım idi. İndi City ilə görüşə yollanıb qalib gəlmək lazımdır. Çempion olmaq istəyən komanda belə oyunları qazanmalıdır. Hər şey bu qədər sadədir. Qeyd edək ki, Arsenal 75 xalla liderdir. 2 oyun az keçirən Manchester City 70 xalla 2-ci pillədədir və bu o deməkdir ki, Manchester City'nin hal-hazırda şansları bəlkə də Arsenal'dan daha çoxdur. Çünki 5 xallıq fərq olsa da ehtiyatda 2 oyunu var və Manchester City'nin bu görüşlərdə qalib gəlməsi o qədər də şübhəli görünmür. Eyni zamanda, əgər öz meydanda bugün Manchester City'ni, daha doğrusu Arsenal'ı Manchester City məğlub edərsə, o zaman demək olar ki, çempionluq yolunda böyük adım atmış olacaq və digər ehtiyatda qalan 2 oyunda qələbə ilə başa vursa, Manchester City Arsenalı 4 xallıq fərqlə geridə qoyacaq ki, artıq çempionatın son turlarıdır və bu İngiltərə çempionluğu yönümündə Manchester City'nin böyük adım atmış olacağı deməkdir. Real Madrid dünənləri biabırçı bir məğlubiyyətlə qarşılaşdı. Bu barədə sizə məlumat vermək istəyirəm. 76 ildən sonra Realın başına oyun asılar deyə servis edilir bu xəbər. İspaniya La Liqasının 30-cu turunda səfərdə Girona ilə qarşılaşan Real Madrid 4-2 hesabı ilə məğlub olub. Carlo Ancelotti'nin yetirmələri meydan sahiblərinin heyətindən çıxış edən Valentin Castellanos'dan 4 gol qəbul ediblər. 4 gol Valentin Castellanos Real Madrid'in qapısından keçirib. Kral klubu təbii ki bu oyunlara zədəli və zədəli futbolçular səbəbindən əsas futbolçuların bir sıra əsas futbolçuların çıxış etməməsi ilə yadda qalmışdı bu oyunda Real Madrid və kapitan Kərim Benzema'nın və qapıcı Courtois'un olmaması təbii ki oyunun gedişatına təsir edirdi. İspaniya çempionatında son 76 ildə ilk dəfə bir futbolçudan 4 gol buraxıb Real Madrid. 76 ildə bu 76 il ərzində heç bir futbolçu Realın qapısına 4 gol vura bilməmişdi. Real Madrid bu dəfə bu 76 illik seriyanı pozdu. Sonuncu dəfə 1947-ci ildə Esteban Echeverria Madridlərə 4 dəfə məyus edib. Qeyd edək ki, La Liqa tarixində bu Realla maçlarda 5-ci pokerdir. Maraqlıdır. Cəmi Real Madrid 5 dəfə eyni futbolçu dedi, 4 dəfə qol vurmağı bacarıb Real Madrid'də. 76 ildir ki, Real Madrid bir futbolçudan 4 gol görmürdü. Bu dəfə bir futbolçu 4 gol ilə yadda qaldı. Bugün Azərbaycan Kubokundan da söhbət açmaq lazımdır. Çünki bugün yarım final görüşləri keçiriləcək. Daha doğrusu yarım final oyunlarının cavab görüşləri keçiriləcək, dəyərli dostlar. Bildiyiniz kimi, artıq Qarabağ və Sabah komandalarda çempionluğun əsas iddiaları kubokda yoxdur. Yarım finalda ilk görüşdə Turan Tovuz komandası Neftçi komandasını öz meydanda 1-0 hesabı ilə məğlub etmişdi. Bugün Neftçinin meydanda qarşı-qarşıya gələcəklər. Baxmayaraq ki, ilk görüşdə Neftçi komandası 1-0 hesabı ilə məğlub olmuşdu. Yenə də bu cütün favoriti kimi Neftçini görürəm, dəyərli dostlar. Siz də öz fikirlərinizi yaza bilərsiniz. Neftçi Turan Tovuz qarşılaşması bugün necə bitə bilər? Növbəti mərhələyə, yəni final mərhələsinə kim yüksələcək? Bu barədə fikirlərinizi yazın. Digər görüşdə isə Səbail və Qəbələ komandaları qarşı-qarşıya gələcəklər ki, ilk görüşdə Qəbələ komandası öz meydanında çətin qələbə qazanmışdı, düzdür. 2-0'lıq məğlub durumdan oyunu çevirmişdi və bu onun Qəbələ komandasının nə qədər iddialı olduğunu göstərmişdi. Və düşünürəm ki, Qəbələ komandası səfərdə də özünə sərf edən hesabı qoruyub saxlaya biləcək və finala Qəbələ komandası yüksələ bilər. Finalda Neftçi Qəbələ qarşılaşmasını görmək ehtimalı yüksəkdir deyə düşünürəm. Siz necə fikirləşirsiniz? Fikirlərinizi şərhlər bölümündə yazın. Qeyd edim ki, Səbail komandası Azərbaycan Premier Liqasının outsiderdir və əgər Səbail komandası kubokda qalib olarsa, bizi Avrokuboklarda Səbail komandası təmsil edəcək. Çox maraqlı bir epizod yarım. Eyni zamanda hal-hazırda Azərbaycan Premier Liqasında
5-ci pillərə qərarlaşan Turan Tovuz komandası da kubokun qalibi olmaq şansını saxlayıb və hətta şansları yüksəkdir deyirəm, çünki Neftçini ilk oyunda 1-0 hesabla məğlub edib, 55-ci nəticəni qoruyub saxlaya bilsə, finala yüksəlsə, finalda hər şey başqa cür ola bilər və Turan Tovuz da təbii ki, Avrokuboklara vəsiqə qazana bilər Azərbaycan kubokunun qalibi olmaqla. Əgər Qəbələ komandası kubokun qalibi olarsa, birbaşa Avrokuboklara vəsiqə qazanacaq. Yox, əgər sabah və yaxud Turan Tovuz qalib gələrsə, onlar vəsiqə qazanacaqlar Avrokuboklara. Amma Neftçi komandası deməli, kubokun qalibi olsa, o zaman Azərbaycan Premier Liqasında hal-hazırda 4-cü pillədə yer alan komanda Avrokuboklara vəsiqə qazanacaq. Çünki artıq Neftçi komandası Konferans Liqasına vəsiqəni təmin edib. 4-cü pillədə isə daha çox şanslı hal-hazırda Qəbələ komandası görsənir. Son həftələrdə qazandığı qələbələrlə 4-cü pilləni zirədən uğurlamağı bacardı, xal fərqini yaratdı. İndi qalır bu xal fərqini qoruyub saxlamaq və Azərbaycan çempionatının sonuna qədər bu xal fərqini qoruyub saxlamaq və 4-cü pilləni əlində saxlamaq. Və belə olduqda Neftçi komandası kubokda qalib olarsa, onda Qəbələ komandası 4-cü pillədən yenə də Avrokuboklara vəsiqə qazanır. Eyni zamanda Azərbaycan kubokundan da birbaşa vəsiqə qazanmaq şansı var. Və beləliklə, Azərbaycanı Avrokuboklarda təmsil edəcək Qarabağ, Neftçi, Sabahla yanaşı, Turan Tovuz, Səbail deməli, və Qəbələ komandaları da Qəbələ komandası da deməli, şans qazana bilər Avrokuboklara. Ən çox şans burada Qəbələ komandasındır. Bunu da qeyd etməliyik. Eyni zamanda Zirə komandasında az da olsa şansları var Avrokuboklarda vəsiqə qazanmaq üçün. Bunun üçün isə Neftçinin kubokun qalibi olması və Zirə komandasının Azərbaycan Premier Liqasında 4-cü pilləni tutması lazımdır. Qarabağ Neftçi oyunu təxirə salınıb, bu barədə sizlərə məlumat verim. Daha doğrusu Neftçi Qarabağ oyunu, çünki Neftçinin meydanda keçiriləcək görüş. Azərbaycan Premier Liqasının 32-ci turunun Neftçi Qarabağ oyunu təxirə salınıb. Peşkar Futbol Liqasının rəsmi saytına istinadən xəbər verir ki, Bakıda baş tutacaq Formula 1 üzrə Azərbaycan Qran Prisi ilə əlaqədar görüşün keçirəcəyi tarix və saat dəyişdirilib. Maç əvvəldən nəzərdə tutulduğu kimi 30 aprel saat 19:00-da yox, 2 may saat 20:00-da Baxel Arenada keçiriləcək, dəyərli dostlar. Qeyd edim ki, Formula 1 üzrə Azərbaycan Qran Prisi 28-30 aprel tarixlərində keçiriləcək və bu səbəbdən də Qarabağ Neftçi görüşü ayın 2-sinə daşınıb. Messi Barcelona'da bu başlıqla servis edilən xəbəri də sizin nəzərinizə çatdıraq. Fransa Liqa 1-in son durumunda Anjini 2-1 hesabı ilə məğlub edən PSG-nin baş məşqçisi Kristof Galtiyə futbolçulara 3 günlük istirahat verib. Paris klubunun Argentinalı ulduzu Lionel Messi fürsətdən istifadə edərək Barcelona'dakı evinə yollanıb. O, bu müddət ərzində keçmiş komanda yoldaşları ilə görüşüb. Leo Kataloniyada ümumilikdə 4 gün keçirib. İstirahatın sonunda Parisə qayıtmaq vaxtı gəlib. Bundan xəbər tutan Barcelona azarkeşləri futbolçunun Parisə uçacağı hava limanına yollanıblar. Onlar hücumçunu buraxmaq istəməyiblər. Azərkeşlər hava limanının öndə Leonu mühasirəyə alıblar. Onunla şəkil çəkdirən də olub, avtoqraf alan da var. Çox maraqlıdır. Əslində, mən bu videonu izlədim. Əslində, Lionel Messi'nin adına layiq olmayacaq qədər azərkeş vardı. 10-15 azərkeş vardı. Yəni, bu məsələni o qədər belə deyək, qabardıb irəli çəkirlər ki, bu xəbərləri sanki Messi'nin reklamı ilə məşğuldurlar, dəyərli dostlar. Messi dünyanın ən dahi iki futbolçusundan biridir və tezliklə Barcelona'ya dönəcəyi gözlənilir. Ancaq bu xəbərlər yəni, o qədər də nəysə, diqqətimi çəkən deyil, yəni mənim şəxsən. Çünki videonu izlədim, Messi'nin 15 nəfər qabağına qaçıb, amma nəysə, bir maraqlı bir diqqətimi çəkən bir şey var. Mediada daha çox, yəni Messi'nin, belə deyək, xəbərlərini daha çox şişirdirlər. Ronaldo'ya qarşı sanki bir qara yaxma kampaniyası var son vaxtlarda. Elə Ronaldo'nun da biraz sonra sizlərə xəbər çatdıracaq, dəyərli dostlar.
Hər halda hər iki futbolçu dünyanın ən yaxşı futbolçularıdır, bunu da qeyd etmək lazımdır. Neymardan da xəbər var, dəyərli dostlar. Neymar bu klubla çıxış etmək istəyir. Söhbət hansı klubla gedir, bu barədə sizlərə məlumat verim. Neymar kariyasını İngiltərədə davam etdirməyi planlaşdırır. PSG-nin 31 yaşlı forvardı yayda Manchester United'a keçmək niyyətindədir. Braziliya millisinin kapitanının nümayəndələri yaxın vaxtlarda İngilislərlə danışıqlara başlayacaq. Paris təmsilçisi 2025-ci ilə qədər müqaviləsi olan Neymarı yaxşı təklif fonunda satmağa razıdır, amma bu məbləğ 60 milyon avrodan aşağı olmamalıdır. Qeyd edək ki, 2017-ci ildə Barcelona'dan 220 milyon avro qarşılığında PSG-yə keçən Neymar bu mövsüm 29 maçda 18 gol vurub 17 golun ötürməsini verib. O, fevralda ayağını zədələyərək mövsümü erkən başa vurub. Bu barədə məlumatda sizin özünüzə çatdıraq. PSG-nin futbolçularından danışmışsan, Mbappé-dən danışmamaq da olmaz. Mbappé Real Madrid'in prezidentindən üzr istəyib. Bunun səbəbi nədir? Bu barədə məlumat verək. Realın prezidenti Florentino Pérez-dən üzr istəyib Mbappé. Bu barədə tanınmış jurnalist Roman Alvarez Twitter səhifəsində paylaşım edib. Fransalı oyunçu klub rəhbərinə İspaniya klubuna keçmək istədiyini bildirib. Qeyd edək ki, ötən ilin yayında Mbappé azad agent statusu ilə Reala keçməyə yaxın idi. Hətta tərəflər şifahi razılaşmışlar, ancaq o fikrini dəyişərək PSG ilə müqaviləsini 2025-ci ilin yayına qədər uzadıb. Madrid klubunun prezidenti Pérez'in hücumçunun bu qərarında narazı qalmışdı. O gələcəkdə Keylan Mbappé'nin Madrid klubuna transfer etməyəcəyini ətrafına bildirmişdi. Bu incidiyinə görə artıq Mbappé üzrxahlıq edib Pérez'dən və Real Madrid'ə keçməyə hazır olduğunu bildirib, yəni ki, yavaş-yavaş buzlar əriyəcək Real Madrid ilə Mbappé arasında. Real Madrid demiş deyərkən ilk ağlıma gələn futbolçu həmişə mənim nədənsə Ronaldo olur, dəyərli dostlar. Və Ronaldo'dan da bir xəbər var, onu da sizin nəzərinizə çatdırım. Bir qədər öncə də qeyd etmişdim. Bu Ronaldo'nun daha çox baş vermiş hadisələrdən, mənfi hadisələrdən gündəmə gətirməyə çalışır dünya mediyası nədənsə. Bilmirəm, bu Yahudi lobbisi ilə yola getmədiyinə görədir, yoxsa hansı səbəbdəndir. Nədənsə Messi daha çox önə çəkilir. Cristiano Ronaldo adətən pis xəbərləri daha çox gündəmə gətirməyə çalışırlar. Bu yaxınlarda azərkeşlərə qeyd etik hərəkət etdiyini gündəmə gətirmişdilər. Bu dəfə də Əl Nəsirin uğursuz çıxışından söhbət açıb Ronaldo'ya bağlamaq istəyirlər bu hadisəni. Deməli, Kubokda, Ərəbistan Kral Kubokunun yarım finalında Əl-Vəhdəyə 1-0 hesabı ilə olacaq Əl Nəsir komandası soyunub geyinmə otağına yola düşərkən Ronaldo məşqçilər korpusuna sərt şəkildə nəyisə etiraz edib və bunu gündəmə gətirməyə çalışır. Əslində, burada mən qeyd etməliyəm ki, Ronaldo çox tələbkar futbolçudur və onun Juventusda da, Real Madrid'də də öz komanda yoldaşlarından meydanda necə əzimkar mübarizə aparmağı tələb etməsini dəfələrlə görmüşük. Hətta Juventusda çıxış edərkən futbolçulara öz vicdanınızla hərəkət edin, meydanda vicdanla mübarizə aparmadınız deyə əsəbləşdiyi, soyunma geyinmə otağında əsəbləşdiyi bir video yayılmışdı. Eyni zamanda indi də məğlubiyyətlə barışmır. Bu, özü böyük bir işdir və Ronaldo'nun Ronaldo edən məhz budur. Ronaldo'nu Ronaldo edən onun məğlubiyyətlə barışmamasıdır, daim öz üzərində çalışmasıdır, mübarizə aparmasıdır və mən düşünürəm ki, bu onun ən yüksək xüsusiyyətidir. Bunun mənfi xəbər kimi yayınlamağa çalışırlar, amma Ronaldo əgər məğlubiyyətdən sonra əsəbləşirsə, bu yaxşı bir şeydir, demək məğlubiyyəti qəbul etmir. Yəni, bir çox futbolçular kimi başdan aşağı salıb meydanı da tərk edə bilərdi, amma deməli, onu məğlubiyyəti qəbul etmədiyinə görə məhsələr korpusuna hansısa iradı bildirir. Uğurlar diləyirik. Mən Ronaldo, Messi kimi futbolçuları, belə deyək, ümumiyyətlə istəmədim ki, mənfi xəbərlərlə gündəmə gətirsinlər, çünki bunlar futbolun şahdır hal-hazırda. Bavariya komandasında
vəziyyət ağırdır dəyərli dostlar. Çempionluq yolunda da artıq büdrədi Bavariya komandası. Son oyunda 1-0 hesabı ilə qələbə qazandığı, qazanmaq üzrə olduğu halda 3-1 hesabı ilə məğlub oldu Bavariya komandası. Bu barədə xəbər var, o xəbəri də sizin nəzərinizə çatdırım. Son zamanlar uğursuz çıxış edən komandanın düşərgəsindən heç də xoş xəbərlər gəlmir. Növbəti yayılan məlumatda baş məşqçi Thomas Tuchel ilə bağlıdır Almaniya mətbuatının iddiasına görə. Bilvəçilər bu mövsüm Almaniya çempionluğuna qazana bilməsə 49 yaşlı mütəxəssis istifaya göndərilə bilər. Tuchelin rəhbərliyi altında keçən 7 maçda Bayern 3 dəfə məğlub olub, 2 dəfə qələbə qazanıb. Digər iki görüşdə isə heçcə qeydə alınıb, dəyərli dostlar. Əvvəlki baş məşqçi Julian Nagelsmann dövründə isə Münhen təmsilçisi yalnız 37 oyunda 3 dəfə məğlub olmuşdu. Amma onu istifaya göndərdilər buna baxmayaraq. Bundan başqa Bavariya vilayətinin komandası Çempionlar Liqası və Almaniya Kubokunda mübarizəni dayandırıb. Çox maraqlıdır. Bəli, Çempionlar Liqası və Almaniya Kubokunda artıq yolunu davam etmir Bavariya. Çempionluq, bu çempion da ola bilməsə, bu il deyəsən titulsuz başa vuracaq Bavariya. Bundesliga-da isə 29 turdan sonra lider Borussia Dortmund-dan 1 xal geri qalır. Bildirilir ki, Bayern rəhbərliyi mayın 22-sində klubun mövsümün son oyununda 5 gün qalmış iclas keçirərək həmin toplantıda təkcə məşqçilər korpusu ilə bağlı deyil, həm də direktorlar heyəti ilə bağlı yekun qərar veriləcək. Qeyd edək ki, Tuchel martın 25-də Münhen klubunun baş məşqçisi təyin olunub. Qeyd edin ki, qarşıda Bavariya və Borussia Dortmund komandalarının qarşılaşması var. Mən düşünürəm ki, bu görüşdə Bavariya çox şeyi həll edə bilər. Borussia Dortmundu məğlub edib liderliyi yenidən ələ ala bilər. Bu görüşü mütləq izləməliyik. Və digər bir onu da qeyd etməliyəm ki, son iki görüşdə birində heç etdi Bavariya, birində məğlub oldu. Ümumiyyətlə, oyun üslubu qanedici deyildi. Çox maraqlı bir oyunlar izlədik. Görə axır nə olacaq. İngiltərə çempionatında da Manchester City Arsenal görüşü bugün başlayacaq ki, o da İngiltərə çempionatı üçün, çempionluğu üçün həll edici maç olacaq bugün düşünürəm. Və sonda sizə bir də Cadi Borges'dən xəbərimiz var, dəyərli dostlar. Ekranda gördüyünüz kimi Cadi Borges son oyunda çox ağır zədə aldı. Ölümdən dönən Cadi'nin durumu hal-hazırda necədir? Krasnodarın futbolçusu Cadi Borges Rusiya Premier Ligasının 24-cü turunda hazırda Spartakla keçirilən oyunda ciddi xəsarət alıb. Qarabağın sabiq futbolçusu top uğrunda mübarizədə rəqib oyunçu Georgi Dzikia ilə toqquşub. Bundan sonra Braziliyalı oyunçu yerə yıxılaraq huşunu itirib. Ona ilk tibbi yardımı da Dzikia edib. O, Borges'in dilini çıxararaq nəfəs almasına kömək edib. Epizoddan sonra özünə gələn Cadi 51-ci dəqiqədə elektromobillə meydandan çıxarılıb, daha sonra o təcili tibbi yardım maşını ilə xəstəxanaya aparılıb, dəyərli dostlar. Menedjeri Helsio Alis yarım müdafiəçinin vəziyyətlə bağlı açıqlama verib, Cadi'nin həyat yoldaşı ilə danışdım, o futbolçunun hazırda xəstəxanada həkimlərin nəzarətində olduğunu deyib. Ən əsas odur ki, Cadi'nin şüuru özündədir, lakin zədəsinin xarakteri hələ məlum deyil. Həkimlər 27 yaşlı oyunçuya göz yuvasının xarici aşağı divarının qapalı sınığı ilə yer dəyişməsi, sağ üst çənə sinusunun arxa divarının qapalı sınığı, sağ zigomatik qövsün sınığı, eləcə də sağ tərəfli üst çənənin sınığı diaqnozunu qoyublar. İddialara görə Cadi Borges uzun müddət yaşın meydanında kənarda qalacaq. Amma ola bilsin ki, ümumiyyətlə, kariyerasını başa vursun Cadi Borges, çünki kəllə beyin travması və eyni zamanda başda bir neçə sınığın əmələ gəlməsi, təbii ki, bunlar ölümcül təhlükədir və gələcəkdə bu hadisə təkrarlanarsa, futbolçunun həyatı üçün olduqca risklidir. Çox təəssüf, Cadi Borges'in Rusiyada çıxışı da uğurlu alınırdı, biz ondan Qarabağı göstərdiyi xidmətlərə görə çox istərdi ki, onun ümumiyyətlə gələcək kariyerasında çox uğurlu olsun. Təəssüf ki, belə bir hadisə ilə qarşılaşdı Cadi Borges. Kariyerasını başa vuracaq, yoxsa onunla davam edəcək, yəni ki, qarşıdakı aylarda bunu biləcək. Çünki zədəsinin ağır olduğunu nə
nəzərə alsaq, onun ən azı bir il, ən azı bir il, bir və ya bir neçə il meydanlarda olmayacağı ehtimal olunandır. Görək, nə xəbərlər olacaq, siz nəzərinizə çatacaq bu barədə, dəyərli dostlar. Xəbərlərin də sonuna gəldik, çatdıq, dəyərli dostlar. İndi sizlərlə sağollaşmaq vaxtıdır. Həzər Lənkəran komandasının Azərbaycan Premier Ligasına qayıtması ümidi ilə sizlərlə sağollaşıram. Növbəti verilişdə mütləq görüşəcəyik. Sağ olun.